Növbədən kənar parlament seçkiləri artıq başlayıb və davam eləyir proses. Biz də elə Baku TV olaraq istər bölgələrdə, istər Mərkəzi Seçki Komissiyasından canlı yayımlarla bu prosesi təqdim eləyirik və hazırda mən də elə Şuşadayam və Şuşada onu da qeyd edeyim ki, Qarabağ torpağında Azərbaycan artıq suveren ərazilərində ilk dəfədir ki, parlament seçkiləri keçirilir və bu da əlbəttə ki, Azərbaycan üçün tarixi əhəmiyyətli, Azərbaycan xalqı üçün, millətimiz üçün tarixi əhəmiyyətli bir gün hesab edilə bilər və mən Şuşa şəhərində 47 saylı seçki məntəqəsindəyəm. İstəyirəm yaxınlaşaq seçki məntəqəsinin sədrinə və suallarımızı ünvanlayaq. Ümumilikdə proses necə gedir və buradan deməli, bütün o məntəqə ilə bağlı, seçki ilə bağlı məlumatları bu ərazi üçün, bu məntəqə üçün bizə çatdırsın. Hər vaxtınız xeyir. Xoş gəlmişsiniz, qardaş. Özünüzü təqdim eləyərdiniz, zəhmət olmasın. 47 nömrəli Şuşa şəhərində seçki məntəqəsi. Təşəkkür, seçicilər gəlir, hər şey normaldır. Özünüzü təqdim edin, zəhmət olun. Eldar Salam. Eldar Məhəm, yəni ümumilikdə bu məntəqə üzrə seçici sayı nə qədərdir? 899 nəfərdir. Bəs daşınan qutu üçün müraciət olubmu? Yox, daşınan qutu üçün müraciət olmayıbdır. Qoşqaqda normaldır. Seçicilər, təşəkkür çəkildi, gəlirlər. Hər şeydə öz yerindədir. Aydın, təşəkkür edirəm. Bəli, qeyd elədiyim kimi, artıq Azərbaycanda növbədən kənar parlament seçkiləri keçirilir, o proses davam eləyir və biz Azərbaycanın istənilən nöqtəsindən, istər Mərkəzi Seçki Komissiyasından, istər Qarabağdan və digər bölgələrimizdən seçkinin prosesini canlı olaraq sizə təqdim eləməyə çalışırıq və irəliyən saatlarda da müxtəlif ərazilərdən, müxtəlif yerlərdən biz canlı yayımlarımızı davam eləyəcəyik. Hazırda Şuşa şəhərində 47 saylı seçki məntəqəsindəyəm və proses gördüyünüz kimi davam eləyir. Bizdən hələlik bu dəqiqəyə son olan məlumatlar bunlar da söz sizdədir. Təşəkkür edirik sizə Toğrul, ətraflı və dolğun məlumatınıza görə.